Zəfəranları bir sınavdan keçirək, görək aldığımız zəfəran hansı təbiidir, hansı yəni zəfəran adı ilə satılır. Bunun üçün götürəcəyik 3 illik su götürəcəyik. Bu zəfəranı çox ucuz qiymətə almışam. Yəni zəfəran dedikdə artıq insanın ağlına gələn bir büdcə qiymət var ki, bu qiymət onun yanında demək olar ki, heç nədir. O üzdən deyirəm ki, çox ucuz almışam. Bunu götürüb əvvəl ilıq suya atırıq. Az bir miqdarda. Mənim aldığım, yəni həyətdə əkilən tam inandığım, güvəndiyim zəfəran isə, bax, bu zəfərandır. Çox az, çox az mən bundan əlavə edəcəm. Bu da zəfəran adı ilə almışam, amma buna, yenə deyirəm, marketdən almışam, buna tam əmin deyiləm zəfəran olduğuna. Ola bilər zəfərandı, amma yəni mən tam əmin deyiləm. Oxşuyur zəfərana. Əvvəl zəfəranı siz evə gətirdikdə onu ilıq suda və yaxud isti suda onun ətrindən hiss edəcəksiniz. Onu ilıq suya atanda ətrindən artıq özünü, sözünü deyir və o dəqiqədə gördünüz. Rəngindəki dəyişikliyi, zəfəranın rəngi açıq günəş sarısıdır. Baxın, dəmləyərkən özünüz görəcək, açıq günəş sarısı o rəngi verirsə, demək ki, təbii zəfərandır və o ətrindən də biləcəksiniz ki, bu zəfəranın ətridir. Bundan da biraz hardasa ətri gəlir, amma tam bax, bu zəfəranın ətrini vermədi. Bu isə ümumiyyətlə, bu elə qaldı. Suyun üzündə nə su rəng verdi, nə özü bir qaynıb qarışdı suya. Bu elə həm qiymətindən, həm görünüşündən də bilinir ki, amma zəfəran adı ilə satılır. Yəni, çoxumuzun da aldığımız elə bax budur. Bu əslində zəfəran yox, günəbaxan, yəni günəbaxanın içindəki olan xırda-xırda çiçəklər var. O, tam qıraqlarda olur, bax, onu yığıb qurudub zəfəran adı ilə satırlar. Bəzən də zəfəran özünün çiçəyini elə qurudub satırlar. Amma zəfəran dediyimiz o ədva ki var, o zəfəranı içində xüsusi bir yəni yerdə bitir. Çox az, məsələn, bir çiçəyin içində bəlkə də onun birini götürərlər, uzağı ikisini götürərlər deyəcək. Bunu zəfəran becərənlər daha yaxşı bilir. Ona görə də onun qiyməti baxadır, çünki onu əldə etmək də çətindir. Bu, baxın, mən dediyim həmən o günəş sarısının rəngini verdi və ətri də elə bax, burada məni vurur. Təbii ki, o ətri mən sizə izah edə bilməyəcəm, amma mən, yəni, yəqin ki, operatorlarımızda bu ətri duymuş olacaqlar.